kaç ada var? Yani bu cümleleri biz kurgu ederiz. Marifetlerle kurgu da biz tabi olmalıyız. Kemal gülbeleri. Kenar gülbeler, kenar insanlar, bize yanlış ifadeler, yanlış istikametler anında izlenmeliyiz ki bu neye hizmet edilir? Güzel kitap teklifatı vacip bir mesele değil. Çünkü ben biraz orada da dedim. 1996 yılında Ulu Önder Hidrengi yüzünü Azerbaycan tarihçilerde tutarak Azerbaycan tarihi yanlış yazılmasına bir başa değil. Ve aynı zaman söylüyor ki ben çok sizinle mesela hapşırık verirler ki Azerbaycan tarihçileri Azerbaycan tarihini yeniden yazsın. Bu müstakil Azerbaycan devletinin kurulakları öz tarihlerine bilsinler. 1996 yılında bu ile kadar ilgili kesmezsen bakmayalım. Bugünkü Firuddin Cerloğlu kitabına yüksek kıymetlendirerek geç olsa ben geldim ki bu anda bu tövbeye de tartışılıyor. Ülke ne kadar, ne kadar özellikle takmıştır. Bu yüzden bir daha bu kitabı da seyredermesi, onun bir tartışılıcı var. Ama gelin diye o hemen mesajı, hemen tapışırırı 96 yılında derhal alan kitap şairi Şöhret Orhan'ın Şöhret Tarih'in ata eposu. Ata eposu. Ulu Önder'in 16. esirde Aralık Denizi'ne düşen o asteroid, büyük bir iki taş ki var ki Aralık Denizi'ne düşen o taşın əzəmətine, o taşa bənzədi. Ve bir günlere Elite Borum, vətəndaş cəmiyyəti bir dəfə də olsun o qiymətli neçə ciddi ata eposu nə təqdimatını keçirdilər, nə xalqa təqdim ediblər, nə gənclərə təqdim ediblər və bugünkü təqdimat 20 ildən sonra olan bir mekanda bir dənə dövlət atributu nə bir din, nə bir cev, nə bir bayraq, nə olanların şəkli, nə ölkə rəhbərinin şəkli olmayan bir zalda 24 dekabrda prezidentimizin alt günündə onların yadından çıxıb yox, hər kəs bilir sadəcə olan 90-cı cəhət dövründə hakimiyyətdə olan iki şəxsin o auditoriyada sizi kimi gənclər öz tarixi şəxsiyyətlərimizin, daha şəxsiyyətlərimizin aforizmindən bir neçə kəlmə deyərək sizi vətənə, dövlətə daha bağlı ideoloji cəhətdən maarifləndirərdim. Mən bu yerdə bir sizlərin hər birinə bir kişi sualı, kişi sualı istəyirəm sözləşmişsiniz. Bugün böyük Allahdan sonra müstəqil Azərbaycan dövlətini bu məkanlarının, bu gözəlliyin, bu sabitliyin, bu inkişafın yaradılmasında kimə minnətdarıq? Heydər Əliyev. Yox, hamımız bilirik. Kimə minnətdarıq? Heydər Əliyev. Yaxşı. Bu cür sevgili, nurlu, gözəl panalara olmazdım ki, tədbirin girişində 2 dəqiqə ölkə prezidentinin təbrik edərdik. 1 dəqiqə ulan dərin əziz xatirəsinə və Azərbaycan torpaqlarının şəhidlərinə yad edərdik ki və orada bir Azərbaycan ismiyyəsinə himn qoyardır. Və biz bununla da bilərdik ki müstəqil Azərbaycan ulu öndər sevənlərini yetişdiririk və ulu öndər sevənlərini özlərinə layiq bir tədbir keçiririk. Deyin görüm siz orada 2 saat yarımda heç su içmək istəmədiniz. Mənim məsələn, görürsünüz, oradan çıxı gəlir, mən çay içim. Olmazmı ki, orada Allah yolunda bir savab edib, başa düşdüm, kitab yəqin bahadır. Gördüyünüzdə dedilər ki, satışdan gedib ala bilərsiniz də. Büyünlərin, bu gənclərin kitab almağa imkanı varmı? Yox. Və
Yaşı, siz evinize girdiğinde diğer siz terbiyede iner. Ya sizin benim evim var ki, orada 30 durur. Tezlenen yola salmak hansı ehlaka, vicdana, hansı bugünkü hakimiyyete olan sevciye sövkən. Belki de ben sevmem. Belki de ben yanlışım. Düzdür. Ancak ki, ben sevecek yapalım. Çetin bir gün. Misiyet faaliyetler çok. Ölkədeki ictimai siyasi prosesleri bozmak isteyen güvveler çok. Məqsəd birdir. Bugün Cənab Prezident ölkə əhalisinə kiçicik bir müraciət edib. Bu kiçicik müraciət bəlkə bir 5 dənə Firudin Cəlilovun yazdığı kitabdan da dəyərlidir. Bu günləri dünya böhran içindir. Dünya qalmaqal içindir. Müsəlman ölkələrində görürsünüz əlbəttə. Bizim ölkədə güclü, ağlı, siyasetçi Burhan Əliyev kimi şəxsiyyətin varlığı nə qərbi, nə şərqi, nə cənubu, nə şimalı sərf edilməz. Dünya bildiyi yer Azərbaycanda 90-cı, 91-ci ilin hakimiyyətini gətirməklə xalqın iradəsini qalan, xalqın sosial rifahını istəkdirilir. Ölkədəki bu sabitliyi bozma və digər öz havadarlarına ölkənin var dövlətinin talan edənlərə ölkədən çıxıb qaçması üçün şərait yaratır. Onun üçün ayıb olursunuz, sahib olursunuz, necə evdə ata-anaza elədiyin hörməti, ondan da artıq qat-qat hörməti dövlətə dövlətçiliyə, ulu öndər siyasətinə, ideyasına və bugünkü real prezidentimiz İlham Əliyevə olan sevginizlə bu təhlükədən qaça bilərsiniz. Ona görə də mən sizə hər birinizə deyirəm ki, əgər sizin hər hansı bir düşünülmüş şəkildə sizə yaradılan problem olarsa, siz bizə müraciət edərsiniz. Təmənnası olaraq, biz çalışacağız ki, sizin haqqınızdır. Ancaq bir şey demək istəyirəm ki, sizin müraciətiniz haqqa, ədalətə, düzgünlüyə sövkənən bir müraciət olur. Hər kəs bir-birinin haqqını verməlidir. Və onun üçün də, mən deyərdim ki, bugün artıq bu böhran insanlarda süni şəkildə özlərini aldadaraq, özlərini hisslərini yalandan agresivləşdirərək böyük bir problem yaratmasın. Böyük məqsəd nədir? Əgər bu günkü vəziyyətdə biz anamıza deməliyik ki, indiyənəcəm, bizə blok bişirəndə 3 qaşıq yağ yox, 1 qaşıq yağ var. Bu günləri biz yağlı südü alıb orada hər hansı bir yemək pişiririksə, onu yarı süt, yarı su eləyək. Bu günləri gedib hər hansı bir bazardan alıb elədiyimiz məhsullar çeşidini azaldırır. Bu günləri hər evdə 4-5 dənə mobil telefon istifadəçilərinin sayını azaldırır. Hər birinin kontrolmasının qarşısına alıb o kontrolmadan pullara evin ehtiyacını ödəməlidir. Digər addımlarla, ağlı düşünülmüş addımlarla biz bu böhrandan çıxmalıyıq. Necə olmuşdu müharibələr? Analarımız, bacılarımız Ruslardan ötərir. Bütün qızıllar, bütün əmlaklar, qarlar, gecə bir uçuna qoxdurlar. Öndərdə gəlir. Necə oldu ki, bizim babalarımız 37-ci ildə Stalinin repressiyasına uğramağına baxmayaraq, onlarda kişilik, qeyrət, iradə, sədaqət, o bir də güclüdür ki, onlar hətta Stalinin xəbərsiz olmaları özlərinə inandıraraq, və onlar oradan bir çox azad olur. Əgər onlar ona inanmasaydı, onların rəşbatlardır, özlərini öldürərdilər, qaçardılar, güllələnərdilər.
ancaq onların inancı son dövrə qədər gəldi, çıxdı və onlar hətta həmin ərəfədə Rəbbisədən onlar qərarətlər aldılar, onların nəsilləri uşaq elədi. Bu da Azərbaycanın dövlətçiliyində həmin o Rəbbisiyə uğrayan şəxsiyyətlərin, şairlərin, dahilərin övladları vicdanla çalışır. Və digər saxtınların övladları isə xalqı talayır, soyulur. İradəli olun, cəsarətli olun, qorxmaz olun. Səsinizi haqqın yolunda qaldırın. Haqsız olanda üzr istəyin, itiraf edin. Böyük Allah sevəndir, görəndir, eşidəndir. Niyə görə? Bax, əlbizdəki bir necana bağlıdır. Görünmə qədər funksiyası var, bir saniyədə dünyanın başına bacı qardaşları gəlsiniz. Yaxşı, bu telefonu düzəldi insan. İnsan da Allahın sevgisindən yaradır. Allahın qüdrəti bu aparat qədər. Aparatı yaradan öz yaratdığı insan qədər yoxdur. O, var. Onun üçün düşünməyiniz lazım. Nə qədər sevsəniz, o qədər seviləsiniz. Nə qədər yol versəniz, o qədər yolunuz açıq olacaq. Nə qədər haqqı danışsanız, danışacaq həmçinin haqq gözəllik üçün. Nə qədər böyüyə hürmət eləsəniz, bir o qədər sizə hürmət eləsəniz. Onun üçün də bir şiirlə tamamlayır. Hamı xalq adına danışsın. Xalqın inamına inanırlarsa, dünyada ən böyük insan olacaq. Kim xalqı özünə inandırarsın? Xalq ümid deməkdir, gələcək demək. Ümidsiz nə varsa ondan uzaqdır. Dünyada hər şey görüb gedəcək, dünyada ölməyən xalq olacaq. Xalq adı gələndə nədənsə hamı əvvəl yuxarı yox, aşağı baxır. Hərə öz çiğirindən aşağı duran kiçik insanları farklıdır. Boylanma ucadan, ey doğman rəlç. Xalqı görmək üçün xalqdan uca yox, sən xalqın içinə inəsən. Öpürəm sizi, sizə həmişə gözəl həyat, qarban həyat və qarşılaşdığımız insanların sədaqətli, vicdanlı, əxlaqlı olması sizin qarşınızın salamat olmasıdır. Və bu cür dirimiçi və yaxud da bu cür belə hörmətsiz məclislərdə insanlığa diqqət olunmayan, bir istəkan su qoyulmayan, öndərin ölkə rəhbərinin şəkil olsunmayan zallardan uzaq olmalısınız. Əgər yoxdursa, siz həmin hər hal öz nazibətinizi bildirərək ən azından onları tərbiyyələndirməyinizə siz böyük olasınız.